İranda ərəblərin yaşadığı Xuzistan əyalətində hakimiyyətə qarşı etirazlar getdikcə daha kəskin hal alır. Sosial şəbəkələrdə yayılan video və məlumatlara görə iyulun 20-si axşam saatlarında Xuzistan əyalətinin şərqi hissəsində yerləşən daha bir neçə şəhərin, o cümlədən də İzə, Desful və Bəhbəham şəhərlərinin əhalisi etirazlara qatılaraq Xamneyə ölüm, İslam Respublikasına ölüm şüarları səsləndirərək, rejim rəsmilərinin əyalətdə susuzluğa gətirib çıxaran səriştəsiz siyasətinə etiraz bildiriblər. Yayılan məlumatlara əsasən, etirazlar genişləndikcə daha siyasi xarakter daşımağa başlayır və etirazçılar birbaşa İranın diktator dini lideri Axund Əli Xamneyinin totalitar hakimiyyətini hədəfə alırlar. Məlumata əsasən etirazçıları susturmaqda aciz qalan rejim qüvvələri iyulun 20-sində İzə şəhərində aksiyacılara odlu silahdan atəş açıblar. Atəş nəticəsində iki gənc etirazçı, 16 yaşlı Məhəmməd Abdullahi və Hadi Bəhməni qətlə yetirilib. Əhvaz şəhərində isə hökumət qüvvələrinin etirazçılara açdığı atəş nəticəsində Fərzad Fərisad adlı bir gənc aldığı güllə yarasından yerindəcə keçinib. Bir gecə əvvəl isə Əhvazın Ələvi küçəsində polisin birbaşa atəşi nəticəsində ağır yaralanaraq xəstəxanaya yerləşdirilən digər 20 yaşlı bir gənc xəstəxanada dünyasını dəyişib.